Şəki şəhərində ölkə başçısının müvafiq sərəncamı ilə 11 nömrəli şəhər tam orta məktəbi üçün yeni binanın tikintisi sürətlə davam edir. Məktəbdə son tamamlama işləri görülür. Şəkidə son illər onlarla müasir məktəb tikilib. Yaşı 100-dən çox olan məktəblərin yerində artıq yeni məktəblər fəaliyyət göstərir. İnşa edilən 960 yerlik məktəb müasir istilik sistemi ilə təchiz ediləcək və burada fən kabinetləri, laboratoriyalar, kompüter otaqları fəaliyyət göstərəcək. Bundan başqa məktəbin həyətində su anbarları tikiləcək, yaşıllıq zolağı salınacaq. Yeni məktəbdə şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılacaq. Hal-hazırda son tamamlama işləri gedir. Ümumiyyətlə bu tikintidə, 11 saliyyə tikintisində çox sürətli tikinti işləri gedib. İnşallah ki, noyabrın 1-nə məktəbin təhvilinə biz hazır olmalıyıq. Tikinti müddətində 11 saylı məktəbin müəllim və şagirdləri digər məktəblərə köçürülüb. Yeni müasir məktəbin inşasından sonra şagirdlər daha yüksək səviyyədə təhsil almaq üçün doğma məktəblərinə qayıdacaq. 11 saylı məktəb 2011 və 2015-ci illərdə ən yaxşı ümumtəhsil müəssisəsi müsabiqəsinin qalibi adına da layiq görülüb. İlkin Piranov, Orxan Şükür, Space Şəki.